Elmarın qəbrini ziyarət edirik və onun qəhrəmanlığı, onun cəhəti qabağında baş əyirik və ruhlanırıq ki, mübarizəmizi davam eləyək söz adalı uğrunda, demokratiya uğrunda, azad cəmiyyət uğrunda, demokratik dövlət uğrunda. Yəni, bu Elmarın həyatının mənası idi, onun üstündə vuruşurdu və onun üstündə həlak oldu döyüşdə. Mən deyərdim döyüşdə, çünki Elmar, mən Elmarla görüşdüm 2 həftə öncə, yəni onun ölümündən qabaq. Artıq o zamanlar bizdə məlumat var idi ki, bir sıra redaktorların vurulması hazırlanır. Təxminən 5 nəfərli siyahı idi. Elmarın özündə o siyahı var idi. Və mən ona dedim ki, sən özü biraz qoru, vəziyyət çox ağırdır. O dedi ki, mən bilirəm, ancaq mən geri çəkilə bilmərəm. Mənə də xəbərdar elədilər ki, sən bağışlanmayacaqsan. O bunu dedi və dedi ki, mən bu döyüşdə axıra qədər gedəcəyəm. Və martın ikisində mən işləydim və bu xəbər gəldi, çatdı. Ondan qabaq isə bilirsinizmi, Qənimə Zahidlə bağlı bir hadisə baş verdi, siz yadınızdadırsa. Onları, belə deyək, onları çəkdilər, onları Twitterda göstərdilər, yəni bir şey oldu. Elmar ona işləndə dedi ki, deyəsən, yaxşı qutardın. O elə bildi ki, ancaq nəsə olacaq, döyəcəklər, təhqir eləyəcəklər, amma deyəsən, o planlar daha həyata keçməyəcək. Biraz bəlkə də, belə deyək, arxayınlandı ki, belə qutara bilir. Amma göründüyü kimi tamam başqa bir şey baş verdi. Və əlbəttə ki, dava da ola bilərdi. Dava da ola bilərdi. Bilirsinizmi, bu çox böyük itkidir. Azərbaycan mətbuatı üçün, Azərbaycan cəmiyyəti üçün, bizim hamımız üçün. Və əslində biz bu mətbuata, azad mətbuata qarşı atılan atəş idi. Elmarın ölümü ilə Azərbaycanda azad media qarşı demək olar ki, səlif yürüşü start verildi. Və Azərbaycan jurnalistlərinin döyülməsi, həbs olunması, satın alınması, bütün proyektlər, yəni bütün addımlar işə salındı və nəticədə biz azad mətbuatı demək olar ki, itirdik. Ancaq azad cəmiyyəti itirə bilmədi. Çünki cəmiyyət bugün bu prosesə qoşulub, bugün sosial şəbəkələr, bugün informasiya məkanı hakimiyyətin əlində deyil. Mən bir gün yazı yazmışam, deyirəm ki, nə televiziya baxan var, nə bunların köşklərində qazet alan var, nə bunların saytlarını oxuyan var. Cəmiyyət öz yoluna gedir, cəmiyyət haqqı yoluna gedir, çünki cəmiyyətə həqiqət yazındı və hakimiyyət artıq bunu da başa düşür. Başa düşür, bilmirəm, yəni bu addımlar atacaq varmı normal və vəziyyəti qaytarmaq üçün geriyə, yəni 90-cı ilin vəziyyətinə heç olmasa, mən bilmirəm. Amma mən hesab edirəm ki, hakimiyyət bunu eləməsə də cəmiyyət bunu eləyir və cəmiyyət bir gün Elmarın yolunu davam eləyir. Mən hesab edirəm ki, kifayət qədər olurum. Allah rəhmət eləsin, mən çox vaxt almaq istəmirəm. Soyuq dava və Arif bəyə sözü verirəm. Buyurun, Arif bəy. Çox sağ olun, təşəkkür edirəm. Hörmətli xanımlar və bəylər, əziz dostlar, biz hər il 2 dəfə bura gəlirik. Elmar bəyin doğum günü və onun qətlə yetirildiyi gün. Bu günlər Azərbaycanda demokratiya uğrunda mübarizə aparan insanlar üçün müqəddəs günlərə çevrilir. Bugün Mehman bəy burada dedi ki, Elmara atılan atəş Azərbaycan jurnalistikasına atılan atəş idi. Mən hesab edirəm ki, bu təkcə Azərbaycan jurnalistikasına yox, Azərbaycan demokratiyasına, Azərbaycanda demokratiya uğrunda mübarizə aparan insanlara, Azərbaycan cəmiyyətinə, bütövlükdə Azərbaycana atılan bir atəş idi. Biz burada hər dəfə danışırıq, hər dəfə eyni sözləri deyirik. Təəssüf ki, 15 il keçməsinə baxmayaraq, bu gündə Elmar Hüseynovun qatilləri azadlıqda gəzməkdədir. Elmar Hüseynov qətli yetirilərkən biz həbsxanadaydıq və İlham Əliyevin ilk bəyanatı ondan ibarət olmuşdu ki, çox qısa müddətdə Elmar Hüseynovun qatilləri tapılacaq və onlar cəzalandırılacaq. Amma üzərindən 15 il keçib
bütün başqa hadisələrdə olduğu kimi 20 yanvar şəhidlərini qətlə yetirənlər də azadlıqda gəzir, onlar da cinayət məsuliyyətinə cəlb olunmayıblar. Xocalı soyqırımını törədənlər də azadlıqda gəzir, onlar da cinayət məsuliyyətinə cəlb olunmayıblar. Elmar Hüseynovu qətlə yetirənlər də azadlıqda gəzir, onlar da cinayət məsuliyyətinə cəlb olunmayıblar. Ona görə ki, Azərbaycanda Azərbaycan xalqının, Azərbaycan cəmiyyətinin qədrini bilən bir hakimiyyət yoxdur. Azərbaycan hakimiyyəti ancaq hökumət barədə düşünən bir hakimiyyətdir, dövlət barədə düşünən, cəmiyyət barədə düşünən, Azərbaycan xalqı, Azərbaycan əhalisi barədə düşünən bir hakimiyyət deyil. Əgər belə olmasaydı, 15 il ərzində açıq aydın Bakı şəhərinin küçəsində, öz evinin qarşısında açıq bir atəşlə qətlə yetirilmiş və Azərbaycanın hüdudlarından kənarda, bütün dünyada da tanınan bir jurnalistin, Elmar Hüseynovun qatilləri bugünə kimi tapılardı. Bu günlərdə bilirsiniz ki, Moskvada Boris Nemtsovun xatirəsinə böyük bir nümayiş keçirildi. Bizim üçün Boris Nemtsov Elmar Hüseynovdur. Yəni, o Rusiyada demokratiya uğrunda mübarizə apardığı üçün qətlə yetirilmiş demokratiya şəhididir. Elmar Hüseynov da Azərbaycanda demokratiya uğrunda mübarizə apardığı üçün qətlə yetirilmiş demokratiya şəhididir və mən hesab edirəm ki, biz növbəti illərdə ya Elmar Hüseynovun ad günündə, məncə daha düzgün olar ki, onun qətlə yetirildiyi gündə daha böyük tədbirlər keçirək və bu tədbirlərin yalnız onun məzarının ziyarət edilməsi ilə məhdudlaşmasına bir dəfəlik son qoyaq. Bunu bir ümummilli məsələyə çevirək və Azərbaycanda demokratiya uğrunda mübarizə aparan insanların bir dayağına, bir istinad nöqtəsinə çevirək. Mən əminəm ki, Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti Elmar Hüseynovun qatillərinin cəzalandırılmasına da nail olacaq. Mən əminəm ki, Azərbaycan xalqı Elmar Hüseynovun arzuladığı azad cəmiyyətin, demokratik cəmiyyətin, söz və ifadə azadlığının olduğu bir cəmiyyətin qurulmasına nail olacaq. Elmar Hüseynova Allahdan rəhmət diləyirəm. Onun bütün tərəfdarlarına, onu sevən hər kəsə, ilk növbədə isə Azərbaycan jurnalistlərinə bir daha baş sağlığı verirəm. Allah rəhmət eləsin. Bu soyuq, yağışlı gündə bu qəhrəman insanı ziyarət eləməyə gələn, bu dəyərlərə münasibətini bir daha bəyan edən sizlərə təşəkkür edirəm. Sizlər əslinə qalsa Azərbaycanda bu dəyərləri bilən yüz minlərin təmsilçisisiniz. 15 il keçir Elmarın qətlindən. Dəyişən bir şey yoxdur. Mən özüm həmin günlərdə dediyim sözlərdən başlayaraq bugünə qədər Elmarın qətli ilə bağlı dediyim bütün sözlərin, etdiyim bütün çıxışların ardındayam, arxasındayam, hər birinə imza atmağa yenə də hazıram. Çünki dəyişən bir şey yoxdur. Elmar Azərbaycanın ən istedadlı, ən fədakar, ən qəhrəman şəxsiyyətlərindən biri idi. Demokratiya uğrunda, azad söz uğrunda, azad media uğrunda mübarizənin önündə gedən şəxsiyyətlərdən biri idi. Məhz buna görə qətlə yetirildi. Və bu müddətdə Elmara verilən bu qiymətin doğrudan da obyektiv qiymət olduğunu, həqiqət əks etdirdiyini təsdiq elədi. Eyni zamanda 15 il ərzində Elmarın qatillərinin tapıb qanun qarşısında cavab verməməsi bizim o zamandan deməyə başladığımız bir fikir də təsdiq elədi ki, bu qətlin arxasında dayanan hakimiyyətdir, Əliyev rejimidir. Bu rejimdir bu Elmarı qətlə yetirən. Və təbii ki, qatillərin özünü ifşa eləyəcəyini gözləmək sadələhli olardı. Necə ki, son vaxtlarda bunlar islahat nağıllarına başlayıblar və bu nağıllara ölkədə onsuz da inanan yoxdur. Amma 9 fevralda bu nağıllara inanan 3-5 adam var idi Azərbaycanda, onların da xəyalları çilik-çilik oldu. İndi hakimiyyətin çox az ehtimal olsa da islahatçı olduğunu sübut eləmək sadə bir üsulu var. Elmarın qatillərini tapıb qanun qarşısında cavab verməsini təmin etsinlər, onda kimsə inana bilər ki, bu hakimiyyət Azərbaycanda nəyisə dəyişmək niyyətindədir, nəyisə dəyişmək qüdrətindədir. Mən fikrimdə qalıram ki, bu hakimiyyət heç nəyi dəyişə bilməz.
Çünki bu hakimiyyətin mahiyyətidir. Bu zorakılıq, yalan, bu qətillər, hamısı bu hakimiyyətin, Əliyev rejiminin mahiyyətidir. Və cəmiyyət gücünü toplayaraq bu məsələyə yekun vurmalıdır, bu mərhələyə son qoymalıdır. Xalqın hakimiyyətini, xalqın seçdiyi insanların hakimiyyətini təmin etməlidir. Söz azadlığı da, mətbuat azadlığı da məhz o zaman mümkün olacaq. Biz sizlərlə bir yerdə bu yolda fəaliyyətimizi, mübarizəmizi davam etdirəcəyik. Elmarın, digər qəhrəman insanların yolunda şəhid olduğu dəyərləri gerçəkləşdirmə uğrunda mübarizəmizi davam etdirəcəyik. Tanrı Elmarın və bütün qəhrəman şəhidlərimizin ruhunu şad etsin. Əziz həmkarlar, 5 ildir ki, mən bu məzarın başına gələ bilmirəm. Niyə? Çünki İlham Əliyev hökuməti buna mane olmuşdur. Və 5 ildən sonra gəlib görəndə ki, yenidən Elmar yad edilir insanlar tərəfindən. Yəni, Elmarın qatillərinə cəza tələb olunur. Əlbəttə, söz uğrunda, söz azadlığı uğrunda mübarizə insanın əhval ruhiyyəsi artır. Məsələ burasındadır ki, Elmarın yazdığı problemlər həll olundu mu? Həll olunmadı. Elmarın tənqid elədiyi insanlar vəzifədən getdilər mi? Getmədilər. Cəzalandılar mı? Cəzalandırmadılar. Elmar azad mətbuat istəyirdi. Azad mətbuat oldu mu? Olmadı. Əksinə, Azərbaycan hökuməti qəzetləri bağladı, jurnalistləri həbs elədi. Və bugün Azərbaycanda media adına, müstəqil cəsarətli media adına heç nə göstərmək mümkün deyil. Ayrı-ayrı orqanların epizodik fəaliyyətini göstərmək olar, ancaq bunların hamısı partizan fəaliyyətidir. Çünki hökumət medianı rəsmi şəkildə fəaliyyət göstərməyinə imkan vermir. Təsəvvür edin, jurnalistlər partizan kimi fəaliyyət göstərirlər bu ölkədə. 41-45-ci ilin müharibə qaydalarına uyğun fəaliyyət göstərirlər. Və əlbəttə, heç kimdə şübhə yoxdur ki, Elmar Hüseynov məhz hakimiyyətin zirvəsinə atəş açdığı üçün onu öldürdülər. Elmar Hüseynovu öldürməklə Azərbaycan mətbuatının içinə özünü senzura qorxusu salmaq istədilər. Ancaq bu mümkün deyil təbii ki. Çünki bir millətin səsini boğmaq mümkün deyil. Bir millət bir insandan ibarət deyil. Bu millətin problemləri olduqca, bizim azad söz problemimiz olduqca təbii ki, biz mübarizəni davam etdirəcəyik. Hökumət də bilməlidir ki, tutduğu yol çox səhv yoldur. Bu yol onun məhvinə aparır, özünün məhvinə aparır. Çünki hər il bura gələn insanların sayı artır. Hər il bu Elmarın xatirəsini yad edən insanların sayı artır. Bu həm də o deməkdir ki, hər il bu hökumətə nifrət edən, bu hökumətdən azadlıq, söz azadlığı tələb edən insanların sayı artır. Biz bunu sosial şəbəkələrdən görürük, biz bunu insanlarımızın yazdığı fikirlərdən, rəylərdən görürük. Ona görə də hökumət ya dərs çıxartmalıdır, ya da hökumət bilməlidir ki, tarix onun dərsini verəcək. Və mən sonda Elmar Hüseynova Allahdan rəhmət diləyirəm və demək istəyirəm ki, əziz qardaş, sənin yolun heç vaxt boş qalmayacaq. Sənin yolunda həmişə gənc insanlar olacaq və tarix bir gün sənin həqiqətlərinin qələbəsi ilə rövləklənəcək. Allah rəhmət eləsin. İlk öncə bütün dostlara təşəkkür edirəm ki, bu yağışlı gündə, soyuq gündə bizim dostumuz, həkəmimiz Elmar Hüseynova ziyarətə gəliblər. Mən qısa çıxış eləyəcəm. Bu hakimiyyət artıq anlamalıdır ki, bir insanı öldürməklə, jurnalistləri həbsə atmaqla heç nə həll olunmur. Yəni, mən öz üzərimdən götürürəm ki, məni həbsə atanda elə bildi ki, daha Mehman Hüseynovlar yetişməyəcək, blogerlər yetişməyəcək, amma bu əks effekti verir həmişə. Yəni, bir insana baxıb, ruhlanan gənclər var, yəni fəaliyyətə keçən gənclər var və bu da həmişə əks effekti verir. Elmar Hüseynovu öldürməklə mən düşünmürəm ki, Azərbaycanda jurnalistlərin səsini boğmaq kimi qələmə verilir olar. Çünki Elmar, mən misal üçün jurnalistika və blogerli fəaliyyətini Elmar Hüseynov kimlərə baxıb
ruhlanıb bu işə başlamışam və ona görə də mən burdan media vasitəsilə həm hakimiyyətə çağırış edirəm ki, həbsdə olan jurnalistləri dərhal azad etməlidir. Həbsdə olan blogerləri, gənc fəalları azad etməlidir. Çünki bu həbslər, qətillər çıxış yolu deyil. Ona görə də mən bu hakimiyyətə çağırış edirəm ki, tezliklə siyasi məhbus problemi və azad mətbuatın bərpası mərhələsinə başlamalıdır. Ondan sonra artıq o nətəbiyyətlər cəmiyyət islahatlar nağıllarına bəlkə də inanacaq. Allah rəhmət eləsin. Yenə də təşəkkür bildirəm ki, bu soyuqda gəlib Elmar Hüseynovu ziyarət elədi. Şahbaz mənim. Mən də bura gələn hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Elmarın ölümündən 15 il keçibdir və yeni dünyaya gələn uşaqlar yəqin ki, Elmarı elə şəkillərdən tanıyacaqlar. Yəni, Elmarın yazılarını da bəlkə heç oxuya bilməyəcəklər, çünki Elmardan qalan yazılar tədricən yox olmağa başlayıbdır. Biz əslində ciddi olaraq nə narahat edir? Necə ola bilir ki, 15 ildə Elmarla bağlı heç bir iş aparılmadı istintaqla bağlı. Milli Təhlükəsizlik Nazirliyi istintaqı öz nəzarətinə götürdü və bütün hüquq mühafizə orqanları birgə bir istintaq qrupu yaratdılar. Və bunlar bir müddət intensiv olaraq mətbuata məlumat verməyə başladı, sonra isə məlumatdan kənarlaşdılar, məlumat verməkdən. Əslində, bizi narahat edən budur ki, bu qətlə səmimi münasibət olmadı. Yəni, bir dövlət vətəndaşı qətlə yetirilir qapısının ağzında və onunla bağlı çox laqeyd və biganə bir münasibət göstərir. Bu bizi narahat edir. İkinci narahatçılıq odur ki, necə ola bilər ki, yəni, jurnalistlər bir təşəbbüs göstərir. Deyir ki, gəlin bərabər, biz də ictimai bir qurum yaradaq, bərabər bu istintaqı aparaq. Jurnalistlərin təşəbbüsü rədd olunur. Qeyri-hökumət təşkilatları təşəbbüs göstərir, onların da təşəbbüsü rədd olunur. Beynəlxalq təşkilatlar təşəbbüs göstərir ki, biz də özümüzün yeni avadanlıqlar, texnologiya ilə bağlı sizə istintaqa kömək edək. O da bu. Və bütün bunların sonunda o xəyanət görsənir ki, Elmara qarşı böyük bir xəyanət baş verdi. Və insanı təsirli edən və insanın çox belə qəzəbli edən məhz bu xəyanətin baş verməsidir. Yəni, xəyanət əslində bu münasibətdə baş verdi və təəssüf ki, bugün də bu xəyanət davam edir. İndi hüquq mühafizə orqanlarında Elmarın qətlə yetirildiyi vaxt rəhbərlik edən insanlar yoxdur və islahatlar aparılır hüquq mühafizə sistemində. Elmarın qətlinin araşdırılması əslində bu islahatların tərkib hissəsi olmalıdır. O zaman bu islahatlar səmimi, gerçək və bizim inamımızı özümüzə qaytaran bir islahat olacaq. Ona görə ümid edək ki, heç olmasa 15 ildən sonra Elmarın o toz basmış istintaq işi təzədən götürülsün və onlar gerçək həqiqət üzə çıxsın. Görək sifarişçilər kim idi, bu işi kimlər icra etdilər. Həqiqətən bir obyektiv, bir ədalətli bir araşdırma gözləyirik və bu heç zaman gec deyil. Bu məhz 15 ildən də sonra olsa bu bizə çox böyük vacibdir və bu Elmar qarşısındakı bizim borcumuzun qismən də olsa azaldılmasıdır. Ona görə hamınıza təşəkkür edirəm. Çox sağ olun, minnətdaram gəldiyinizə görə. Hörmətli xanımlar, bəylər, artıq hava doğrudan soyuq deyil. Mən hesab edirəm ki, biz yığışdıq, öz borcumuzu yerinə yetirdik və mən Şahbaz çox yaxşı bir şey söylədi. Mən hesab edirəm ki, biz bugünkü tədbirin adından, öz adımızdan biz müraciət eləyək, yəni çağıraq ki, hakimiyyəti ki, yeni istintaq başlasın. Yeni istintaqın vaxtıdır. O istintaqa biz inanmırıq, nəticələr və s. cəmiyyətə təqdim olunan biz onları qəbul eləmirik və hesab edirik ki, yeni istintaq başlamalıdır.
Məncə yeni istintaq başlasa, çox şeylər açılacaq və ümumiyyətlə bu qətlin üstü açılacaq. Təşəkkür edirəm sizin namınıza, çox sağ olun. Gəldiyinizə görə, əmrəliyə görə. Sağ olun, buyur. Salavat Şöhrməmişdən qabaq isə ancaq bir dənə xaişindir sizdən, çalan partizanlar. Sizə qaldı bütün o sifariş, İlham Əliyevin sifarişidir, hamımız yaxşı bir söz lazımdır. Mən köhnə disidentlərdənəm, istəmirəm o şeyləri. İcazə verin, qoy ingilis dilində yaşamışsə, şey, dünya jurnalistikasından müraciət edin. Həmən o prezidentə müraciət edin, hansı ki bizimkini fake news prezident adlandırmışlar. O nikakoy fake news dedir. Elmarın, mən şəxsən tanımırdım, şəxsən tanıyan qarmışlar. Okucusu olmuşam, mən balaca jurnalist olmuşam. Mr. Donald Trump, you told that this is a fake news president, but he's not fake news president. He's not simply even governor. He was before little governor. I am addressing to all of the world democracy, and I'm addressing to all of the journalists who has humanity, humanism. Please don't stop this criminal regime. Write about this. He was killed 15 years ago. In the center of Baku, thank you, Mr. Rena Harnish. I know you personally. Thank you, Mr. Richard Kozlerich. You was ambassador of that time. Mr. Rena Harnish was ambassador, and we remember how he take his from Academy of Science. Thank you, Richard Steve Geir, ambassador of Norwegian. He has also know about this, but like some people in American Congress, like this Richard Armitage or something, they support this regime, and therefore still Azerbaijan not and didn't put the end to this regime. But I know everything has one at the beginning and the end. Should be. Right now Afghanistan finishing. Thank you. Thank you everybody who is this great Muslim agency Al Jazeera. But please, and a little take attention to Azeri also. I know that we have a big fault, that we have oil, gas, treasure, everything, and therefore maybe we are in Caucasus so late we are getting our independence. I know that we have already lost our independence 70%. But please help us only supporting criminal regime we shall put. I don't know exactly when, but we shall put order of this Elmar murder. İlham Ali, my former student fellow from Moscow State Institution of International Affairs. I finished with him friendship after this killing our brother. So, Elmar only wrote about $4 billion. But right now we lost $260 billion, our treasure. Azeri doesn't get about this. Salavat çöyrək, mərhumun ruhuna. Bismillahirrahmanirrahim. Allahümmə səllə ala Muhammedin və alı Muhammed. Euzü billəhi minə şeytanı rəcim. Bismillahirrahmanirrahim. Elhamdülillah, rəbbil aləmin. Rəhmanı. Aleyküm və kimi yaqqına və iyyəhəm istəyəm. Nasratın üzrə. Rəhmin və zinnənəm gələyək. Sabirəm nisim salavat Allahın nəsələ bağışla bizi sabirəm bağışla geç Allah rəhmət amin.
Ya bu tez gelmiş sana. Thank you.